Mərkəzi Seçki Komissiyası daha 4 namizədin prezidentliyə namizədliyini təsdiqləyib. Onlar müasir müsavat partiyasının irəli sürdüyü Hafiz Hacıyev, öz təşəbbüsü ilə namizədliyini irəli sürmüş Zahid Oruc və Ərəstun Oruclu, Milli Dirçəliş Hərəkatı partiyasının namizəd kimi irəli sürdüyü Fərəc Quliyevdir. Bununla da prezidentliyə namizədliyi təsdiqlənənlərin sayı 12-yə çatıb. Ayın 17-sində bugün demək daha bir nəfər Mərkəzi Seçki Komissiyasına müraciət etmiş və öz təşəbbüsü ilə namizədliyini irəli sürmüşdü. İsaqov Qüdrət İsaqov oğlu 1950-ci il təvəllüdlü Milli Elmlər Akademiyası Fizika İnstitutunun aparıcı elmi işçisi. Beləliklə bizim namizəd demək irəli sürülmüş namizədlərin sayı 15 nəfərə çatır. İclasda həmçinin müasir müsavat partiyası Milli Dirçəliş Partiyası səlahiyyətli nümayəndələrinin, o cümlədən İlqar Əliyoğlu Məmmədovun səlahiyyətli nümayəndələrinin qeydə alınması barədə qərar qəbul edilib. Yeganə Laçınzadə, Vüsal Babayev, Yurt Xəbər.